Rusiyada qəsdən adam öldürməkdə ittiham olunan kriminal aləmin üzvü Camal Həsənovun cinayət işi üzrə məhkəmə araşdırması başa çatıb. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən sonuncu iclasda hökm oxunub. Hökm əsasən Camal Həsənov qəsdən adam öldürməkdə təqsirli bilinərək 18 il müddətli azadlıqdan məhrum edilib. Qeyd edək ki, Camal Həsənov 2021-ci ilin oktyabrında Bakıda tutularaq istintaqa təhvil verilib. Yeraz zaman Rövşən Lənkəranskinin qardaşı Namiq Caniyev və qanun oğru Hacı Beyləqanski ilə birlikdə 2017-ci ildə İstanbulda Lotu Güliyə qarşı suiqəst etməkdə şübhəli bilinərək tutulub. Bir müddət sonra məhkəmə onları sərbəst buraxıb. Rusiya mətbuatında yayılan məlumatlara görə Lotu Gülinin öldürülən adamı Cabir Həsənov Rövşən Lənkəranskinin qətlində iştirak edib. Bu səbəbdən də Yeraz Camal qisas məqsədi ilə Rusiyanın Sankt Peterburq şəhərinə gedərək Cabir Həsənovu güllələyərək qətlə yetirib. Bu işdə Camal Həsənova 43 yaşlı Azərbaycan vətəndaşı Nazim Nüsrətov köməkliyə edib. O bunun müqabilində 50 min rubl alıb. Qətildən bir müddət sonra Nazim Nüsrətov tutulub və məhkəmənin hökmü ilə 5 ay müddətinə azadlıqdan məhrum edilib.